Bir daha salam əziz şagirdlər, əziz dinləyicilər. Mənə qulaq asanlar. Deməli, mövzumuz bağlayıcı. Bəllidir ki, köməkçi nitq hissəsidir. Bağlayıcı məna növünə görə, yəni funksiyasına görə tabeçilik və tabellik olaraq iki yerə bölünür. Bağlayıcılar həmçinin quruluşuna görə sadə və mürəkkəb olur. Ümumiyyətlə, köməkçi nitq hissələrinin düzəltmə olanı yoxdur. Üstündə biz şəkilci kimi görsək də, neynəsək də, quruluşuna görə yalnız sadə və mürəkkəb olur. Bağlayıcıların funksiyası nədir? Deməli, bağlayıcı nədir? Həmcins üzvləri, həm tabesiz mürəkkəb cümlələri, həm də tabeli mürəkkəb cümlələrin tərəflərini bir-birinə bağlayır. Və biz hal-hazırda baxırıq tabeslik bağlayıcılarına. Görək tabeslik bağlayıcıları hansılardır, neçə məna növ var, hansı funksiyanı daşıyırlar. Tabeslik bağlayıcılarının 6 məna növü var. Birinci, birləşdirmə bağlayıcısıdır. Ki, biz birləşdirmə bağlayıcısını çox yaxşı tanıyırıq, onsuz bizim bir günümüz olmasın. Hansı bağlayıcılardır və ilə bağlayıcısıdır. Ki, ilə bağlayıcısı qoşmada da izah elədiyimiz kimi, şəkilçiləşmiş formada da sözləri bir-birinə bağlaya bilir. Uşaqlar, ilə qoşmasını daha çox qoşma olan yerdə qarışdırırlar. Bunu qarışdırmamaq üçün bir şey yadınızda saxlayın ki, ilə bağlayıcı kimi işləndikdə həmişə və ilə əvəz olunur. Və bunların ikisi də bərabərdir vergül deməkdir. İndi baxaq, deyirəm ki, nənəm və babam kənddə yaşayırlar. Nənə və baba həmcins üzvlərini bir-birinə bağladı. Bunu belə də deyə bilirik. Nənəmlə babam kənddə yaşayırlar. Burada və ilə əvəz eləyə bilirikmi? Bəli. Demək ki, burada bağlayıcıdır. Bir də başqa bir məsələ var. Desəm ki, nənəmlə iş görürdüm. Görürdük. Deyək ki, belə bir. Burada və ilə əvəz eləyə bilirikmi? Nənəm və iş görürdük olmayacaq. Demək ki, buradakı lə qoşmadır. Bunun başqa bir versiyası qarşınıza çıxacaq. Məsəl üçün, testdə var ki, çiçəklərlə, quşlarla dolacaq bağım mənim. Uşaq buradakı ləni görür ki, çiçəklər və quşlarla. Tamam, yaxşı, bu vədirsə, vədən sonra necə vergül gələ bilər? Mümkün deyil. Demək ki, və bərabərdir ilə, bu da bərabərdir hər ikisi nə? Vergül. Burada da demək ki, qoşmadır. Niyə görə? Çünki orada da bağlayıcı vergül var. Bu vergül olmasa çiçəklərlə və quşlarla olacaqdı. Buna da diqqət eləmək lazımdır. İlə qoşmasının bağlayıcısından və bağlayıcısının fərqi nədir? Fərqi odur ki, və mürəkkəb cümlələri də bağlayır. Məsəl üçün, qar yağdı və yollar buz bağladı. İndi biz burada vəni ilə əvəz eləyə bilirikmi? Xeyr, qar yağdı ilə yollar buz bağladı. Olmayacaq. Həmçinin deyirəm ki, Ömər dərsini oxudu və yazdı. Həmçinin təsriflənən feillərin də arasında gələn və bağlayıcısını ilə əvəz eləmək olmur. Oxudu ilə yazdı deyə bilirik. Hər ikisi də quruluşuna görə sadədir. İkinci, qarşılaşdırma bağlayıcılardır. Qarşılaşdırma bağlayıcıları işlənən cümlədə hadisələr bir-biri ilə əkslik, ziddiyyət təşkil edir. Birinci istək olur, ikinci həmişə o istəyə qarşı olur. Birinci bir baş verməsi gərəkən iş olur ki, ikinci tərəfdə onun qarşısına çıxan bir ziddiyyət olur. Hansılardır? Amma, ancaq, lakin, halbuki, fəqət və isə. Uşaqlar, deməli, bunlar həmcins üzvləri, həm də mürəkkəb cümlələrin tərəflərini bir-birinə bağlayırlar. Qarşılaşdırma prosesi necə olur? Deyək ki, mən parka getmək istədim. Normalda nə olmalıdır? Getməliyəm. Amma
bir qarşımızda problem yarandı. Bax, görürsüz, amması çıxdı. Amma zaten problem deməkdir. Mən parka getmək istədim, amma anam qoymadı. Gördünüzmü? İkinci cümlədə onun problemi çıxdı. Növbəti cümlə. Dərsi oxudum, normalda yadımda qalmalıdır, amma bir əmması çıxdı. Lakin yadımda qalmadı. Bax, burada diqqətli olmaq lazımdır. Bu, hər zaman həmci sözləri bağlamır. Bax, oxudum kim? Birinci şəxsə görə mən çıxır mübtədası. Yadımda qalmadı. Bu da üçüncü şəxs. Nə? Dərs. Demək ki, burada mürəkkəb cümləni bağlayıbdır. Burada da qoymadı, yəni icazə vermədi kim? Anam. Getmək istədim kim? Mən. Demək ki, mürəkkəb cümlələri bağlayıbdır. Məsəl üçün, bir həmci sözləri bağlayanda necə olacaq? Deyək ki, olacaq oxudum kim? Mən. Birinci şəxs. Fəqət öyrənə bilmədim. Kim? Mən. Demək ki, şəxs onluqlarına baxırıq. İkisi də mənə aiddirsə, demək ki, bu artıq nə edəcək? Həmcins üzvləri bir-birinə bağlamış olacaq. Bunların uşaqlar orfoqrafik forması xüsusiyyəti nədir? Bunlardan birbaşa əvvəldə vergül qoyulur. İsə bağlayıcısı bunlardan fərqlidir. İsəni necə görürük? İsə həm hissəci kimi işlənir, həm də bağlayıcı kimi işlənir. İsə hissəci olanda həmişə birinci cümlədə işlənəcək və özündən sonra vergül qoyulmuş olacaq. İsə bağlayıcısı isə nə olacaq? İkinci cümlədə işlənəcək. İkinci cümlə özündən əvvəlki sözdən əvvəldə vergül qoyulacaq. Məsəl üçün, oxuyur isə, yəni oxuyursa, gördünüz, isə birinci cümlədə gəldi, artıq burada hissəcikdir və özündən sonra vergül qoyuldu. Oxuyursa, öyrənəcək. Bax, belə bir cümlə. Burada nədir? Bu isə hissəcikdir. İndi belə bir şey var. Hamı gəldi, hamı vaxtında gəldi. Cavidan isə gecikdi. Burada artıq nə oldu? Baxın, birinci cümlə, ikinci cümlə. İkinci cümlədə gəldi, özündən əvvəldəki sözdən əvvəldə vergül qoyuldu. Yəni, isə bağlayıcısı o birisilərdən onunla fərqləndi ki, o birisilər birbaşa cümlənin, ikinci cümlənin əvvəlində gəlirdi. İkinci cümlənin əvvəlində gəldiyi təqdirdə də özlərindən əvvəldə vergül qoyulurdu. Baxın, fəqətdən əvvəl, lakindən əvvəl, ammadan əvvəl. Bunları əvəz eləyəndə necə olmuş olacaq? Deyək, bir dənə də cümlə deyim. Deyirəm. Hamı qayıtdı, amma Sərdarı görmədik. Burada ammanı birbaşa isə ilə əvəz eləyə bilmirik. Hamı qayıtdı, isə Sərdarı görənmədik. Demək, isə ilə əvəz eləyəndə necə eləyəcək? Hamı qayıtdı, Sərdarı isə görmədik. Bax, bu formada olacaq. Buna diqqət eləmək lazımdır. Keçirik üçüncü iştirak bağlayıcıları. İştirak bağlayıcıları hadisələri, baş verən hərəkətləri bir yerə yığıb hamısını iştirak elətdirir. Məsəl üçün nələr var? Həm də var. Bəzən bunlardan sonra ki də gələ bilir. Deməli, uşaqlar, həmin işləndiyi cümlədən sonra həm oxuyur, gördünüz, həmdən isə birbaşa özündən əvvəldə vergül qoyulur. Həm də yazır. Deməli, oxumasında, yazmasında eyni hadisənin içərisində iştirak elətdirilir. Sonra nə var? Nəinki var? Ha belə var. Həmçinin o cümlədən hətta. Deməli, uşaqlar, bunların işləndiyi cümlələrdə özlərindən əvvəldə vergül qoyulur. Bax, özlərindən əvvəldə qoyulur. O gecikmiş, hətta
dərsi də oxumamışdı. Baxın, bir hadisənin içərisində, yəni bir zaman içərisində iki hadisəni iştirak elətdirdik. Nə ilə? Həddanı işlətməklə və özündən əvvəl də vergül qoyuldu. Düzdürmü? Nəinki əsasən bəzən birinci cümlələrdə gəlir, vergülsüz olur. Deyirəm ki, o nəinki gecikmiş. Bax, gördünüz, vergülsüz heç bir şey yoxdur. Dərs də oxumamışdı. Bax, bu formada nəinki əvvəlki cümlədə gəlir, vergülsüz işlənə bilir. Sonra uşaqlar, da bağlayıcısı var. Da, də. Bunlar sadalama bildirdiyi təqdirdə ən axırıncıya qədər özündən sonra vergül qoyulur. Bax, məsəl üçün deyirik ki, nənə, də, vergül. Baba, da. İt də, pişik də yapışdılar turtdan. Dartdılar, neysə, həmən onu ağır. Deməli, baxın, ən axırıncıya qədər hamısından sonra vergül qoyulacaq. Axırıncı sərbəst qalacaq. Bunlar da və də bağlayıcıları ən çox qarışdırılır nə ilə? Ədatla. Ədat əsasən cümlənin sonunda gəlir və fərqli intonasiya ilə deyilir. İndi bağlayıcını tək işlədək. Məsəl üçün deyirəm ki, küçəmizə asfalt da çəkdilər. Baxın, burada tək gəlsə də iştirak elətdirmə var. Küçəmizə digər işləri görüblər, həmçinin asfalt da çəkiblər. Burada bağlayıcı olacaq. Və yaxud da deyirəm ki, parklara çinar da əkdilər. Deməli, bu nədir? Çinar da əkdilər, o deməkdir ki, digər ağaclar əkiblər, çinarı da əkiblər. Bildinizmi? Burada iştirak elətdirir. Amma ədat kimi işlənəndə deyirəm ki, məsəl üçün, məni də gözlə də. Bax, bu ədatdır. Fərqli intonasiya ilə deyilir. Bu isə bağlayıcıdır. Hamını gözləmirsən, məni də gözlə. Məsələn, deyirəm ki, Ələsgəri də danladım. Deməli, digərlərini danlamışam ki, Ələsgəri də deyirəm və onların içərisində iştirak elətdirirəm. Uşaqlar, dördüncü bölüşdürmə bağlayıcılardır. Bölüşdürmə bağlayıcıları tam iştirakın əksidir. Niyə görə? İştirakda hamısını bir yerə yığır, bölüşdürmədə isə tamamilə parçalayır. Bax, ya da ki, gah da ki. Bunların işlənmə funksiyası ininin həmdənin işlənməsi kimidir. İstərsə də və ya yaxud yoxsa və yaxud kimi bağlayıcılar var. Baxaq. O gah dərs oxuyur, gah da telefonla oynayır. Baxın, burada artıq bölüşdürdük. Dərs oxumağını, telefonla oynamağını ayrı-ayrılıqda götürdük. İştirakda necə olardı? İkisini də bir yerdə iştirak elətdirdi. Həm dərs oxuyur, həm telefonla oynayır. Burada isə biz bunları neynədik? Bölüşdürdük. Gahın işləndiyi cümlədən sonra vergül, gahdadan birbaşa əvvəldə vergül oldu. Ya da onun kimi. Məsəl üçün, ya sən get, ya da ki, onlar gəlsinlər. Düzdürmü? Yanın işləndiyi cümlədən sonra ya da kidən isə birbaşa əvvəldə vergül. Mikail Müşfiqin dediyi kimi, istər şair ol, istər rəssam ol. Yəni, ya şair ol, ya rəssam ol, fərq eləmir də. Yəni, ikisindən birini ol deyir. İstər şair ol, rəssam ol, heykəltaraş ol, nə olursan ol, zirvə ol, baş ol. Yəni, öz nəyində, gördünüzmü, istər işləndiyi cümlədən sonra istərsənin isə birbaşa əvvəlində vergül qoyulmuş olur. Bölüşdürməni necə biz başqa harda görə bilirik? Məsələn, deyirik, qalın və ya incə saitlərin bir-birini izləməsi ahəng qanunudur. Burada və ya o deməkdir ki, ya qalın saitlər işlənəcək, ya da incə saitlər işlənəcək.
Yəni ikisindən biri olacaq, bölüşdürür. İkisi də bir yerdə olduğu təqdirdə artıq bu birləşir və yaxud da iştirakla elətdirmiş olur. Burada da diqqətli olmaq lazımdır. Keçirik 5-ciyə. 5-ci inkarlıq bağlayıcılarıdır. İnkar. Hansıdır? Nə, nə də, nə də ki. İnkar bağlayıcısı işlənən cümlədə inkarlıq şəkilçisi olmaz. Məsəl üçün, nə oxuyur, nə də yazır. Bu düz cümlədir. Nə oxumur, nə də yazmır deyəcəyimiz cümlə səhv cümlədir. Belə bir ifadə. Burada diqqətli olmaq lazımdır. Nə bağlayıcısının özü 3 cür amonimdir. Həm bağlayıcıdır, yerinə görə ədatdır, yerinə görə isə əvəzlikdir. Bunu belə baxırıq ki, nə axtarırsan deyəndə sualı üstünə çəkir, əvəzlik olur. Nə gözəl havadır deyəndə artıq ədat olur. Nə yeyir, nə içir. Nə ətdir, nə də balıq. Məsəl üçün, nə ancaq feil olan cümlələrdə deyil, həmçinin isim olan cümlələrdə də işlənə bilər. Nə qışdır, nə də yazdır. Demək, qış da deyil, yaz da deyil deməkdir. Burada artıq gördük ki, nə oldu? Feil olmayan cümlələrdə də işlənə bildi. 6-cı isə aydınlaşdırma bağlayıcılarıdır. Aydınlaşdırma bağlayıcısı 2 dənədir. Yəni ki, təbii ki, bir də məsələn. Bunların işləndiyi cümlə əsasən belə deyək, aydınlaşdırılması gərəkən və yaxud da həmci sözlərin ümumiləşdirici söz olan, cümlə üzvlərinin əlavəsi olan cümlələrdə istifadə olunur. Məsələn, deyirəm ki, klassik şairləri vergül, yəni Füzulini, Nəsimini çox oxuyuram. Belə bir cümlə işlətdik və gördük ki, burada həmcis üzvlərin ümumiləşdirici sözüdür bu. Bundan sonra gələn yənidən sonra qoşan nöqtə, əvvəlində isə nə qoyulur? Vergül qoyulmuş olur. Bəzən isə cümlə üzvlərinin sadəcə əlavəsində işlənir. Deyirəm ki, atamı ən güvəndiyim insanı görmək istədim. Kimi görmək istədim? Atamı. Baxın, burada əlavədir. Və bu əlavələr tire ilə işlənsə də, bəzən vergül, yəni ilə də işlənir. Yəni ilə işlənəndə atamı, yəni ən sevdiyim adam. Bax, bu cümlə belə qurulur və yənidən əvvəldə sadəcə vergül işlənir. Yəni, məsələ budur ki, yəni harada işlənirsə işlənsin, özündən əvvəldə vergül işlənir. Bu tabesizlik bağlayıcılarıdır, uşaqlar. Keçirik tabellik bağlayıcılara. Tabellik bağlayıcılarının özəlliyi və gözəlliyi budur ki, yalnız və yalnız tabeli mürəkkəb cümlənin tərkibində rast gələ bilirik. Həmci sözlər bir-birinə bağlamır. Ancaq tabeli mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlayır. 4 növ var. Birinci səbəb bağlayıcılarıdır. Çünkidən başladım. Səbəb bağlayıcıları. Səbəb bağlayıcıların demək olar ki, həmişə özündən əvvəldə vergüllə işlənir. Ən çox rastlaşdığımız çünki, ona görə ki, burada gördüyümüz kimi ona görə ki, ona görə də, buna görə ki, buna görə də, ondan ötürü ki, ondan dolayı, bundan ötürü ki, bundan dolayı və s. Bunlarda vergül əvvəldə işlənir. Məsəl üçün, deyirəm ki, dərsə gecikdim. Dərsə gecikdim. Çünki avtobus yox idi. Gördüyümüz kimi, çünkidən əvvəldə. Və yaxud da dərsi oxumadım. Buna görə də müəllim danladı. Düzdürmü? Gördükmü? Buna görə də əvəzlik bağlayıcısından əvvəldə vergül işlənmiş oldu. İkinci gəlir şərt bağlayıcıları. Hansılardır? Əgər,
madam ki, bir halda ki, indi ki, hərgah. Uşaqlar, şərt bağlayıcılarının işləndiyi cümlədən sonra vergül qoyulur. Əgər oxumasan, qiymət yazmayacağım. Bax, məsələn, gördünüz, əgər oxumasan, vergül. İndi ki, oxumursan, qiymət yazmıram. Bax, indi ki, işləndiyi cümlədən sonra. Və yaxud da bir halda ki, gecikmisən, səni cərimələyirəm. Bax, bir haldakinin işləndiyi cümlədən sonra vergül qoyulur. Demək istədiyim odur ki, uşaqlar istəyir. Buna görə də ki, ona görə ki, bir haldakı ki, indiki ki, madam ki, nə bilim, ya da ki, nəinki. Bunlardakı kilər sizi aldatmasın. Bu bütöv bağlayıcıdır. Ayrılıqda heç bir şey yaramır. Və bunlardan birbaşa sonra vergül qoyulmur uşaqlar. Bunların işləndiyi cümlədən sonra vergül qoyulur. Bunu yadımızda saxlayaq. Üçüncü, güzəşt bağlayıcılarıdır ki, bu bağlayıcılar iki dənədir. Hərçənd və hərçənd ki. Bunu biz çox işlətmirik, amma işlədənlər var və yaxud da əsərlərdə qarşımıza çıxır. Cümlənin əvvəlində gəlir və işləndiyi cümlədən sonra. Hərçənd ki, oxumamısan, güzəşt eləyirəm. Hərçənd ki, oxumamısan, yenə də səni bağışlayıram. Məsələn, bu cümlədə nə oldu? Hərçənd ki, işləndiyi cümlədən sonra vergül qoyuldu və güzəşt məzmunu bildirdi. Hərçənd quruluşuna görə sadədir. Hərçənd ki, mürəkkəbdir. Dördüncü isə aydınlaşdırma. Deməli, aydınlaşdırma həm tabesizlikdə, həm bunda oldu. Ki və belə ki. İki dənədir. Buradakı ki müstəqil işlənir və belə kidən də sonra vergül qoyulur. Məsəl üçün, oxuyuram ki, universitetə qəbul olum. Oxuyuram ki, ikidən birbaşa vergül. Belə ki də həmçinin. Danladım. Belə ki, oxumadılar, oxumamışdılar deyək. Belə bir cümlə işlədirəm. Belə kidən sonra vergül qoyulur. Bu da belə uşaqlar. Quruluşuna görə sadə, quruluşuna görə mürəkkəb. Əgər sadə, digərləri mürəkkəb. Madam da sadədir, madam ki mürəkkəbdir. Çünki sadədir, qalanları mürəkkəbdir. Yuxarıda da demək olar ki, bəllidir. Məsəl üçün, ya sadə, gah sadə, istər sadə. Digərlər hamısı mürəkkəbdir. Bu da bağlayıcılar, həmçinin vergül arasında işlənir. Hansının, onlar da sizə izah elədim. Uşaqlar, zehniniz açıq olsun.